Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gələn aydan etibarən yeni inşa olunan çox mərtəbəli yaşayış binalarına qaz sayğacları pulsuz quraşdırılacaq. Kızıl Xəbər Az'ın məlumatına göre bu barədə Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook səhifəsində etdiyi canlı yayın zamanı məlumat verib. Ruslan Əliyevin sözlərinə göre artık heç bir mülk sahibi vətəndaşdan qaz sayğacına göre ödəniş tələb edə bilməz. Qurum rəsmisi bu cür binalardan ev alan vətəndaşları diqqətli olmağa və aldanmamağa çağırıb.